Əziz idman həvəskarları, əziz güləş həvəskarları, bu gün iki güləşçimizin güləş texnikalarını sizə nümayiş etdirəcək. Demək, idmançıları sizə təqdim edeyim. Təbriz Yusufzadə, dəfələrlə Respublika beynəlxalq yarışların mükafatçısı çempionu və Elvar Nəhmədzadə, o da həmçinin turnirlərin beynəlxalq yarışının mükafatçısı. Demək, güləşdə uşaqlar ən gözəl fəhdlərdən biri brosok, suplex, bunları göstərəcək parterdə də zadnı. Hələli stoykadan başlayın, yallah. Güləşə güləşə eləyin. Tələsməyin, güləşin. Şu. Yo, Elin, Elin. Aha, oynat. Şu. Biraz güləşə güləşə. Elə bir ki yarışdasınız uşaqlar. Qollardan güləşsiniz. Qollar altdan, üstdən fərqi yoxdur. Aha. Rəqib ucuma keçirsə, onun ucumundan istifadə edirsən. Bir də təzdən elə. Zaxvatın açıldı. Aha. Ay sağ, yaxşı. İndi el varsan. Ay, yaxşıdır. İndi parter vəziyyətində zadın işləyəcək. Yaxşı, indi təbriz işdi. Ayaqlara fikir verin. Şən. Yox, indi rəqib müdafiə eləyir elə bir şey. Sən oradan zadını qaldırsan onu. Çox yox, 50% müdafiə. Aha, Təbriz hiss elə onu. Rəqib hiss elə, aha. Sən otur üstünə ki, sürüşməsin. Bağla rəqib özü və. Qaldır, qaldır, qaldır. Hiss elə. Hiss elə. Yaxşı. Təbrizsən. Hiss elə, biraz müdafiə. Aha. Bir də ortaya. Aha.
Əla. Dincəlin. Dincəlin.